Bu videomuz Qurandakı çox məşhur surələrdən biri olan Ər-Rəhmən surəsindəki bir neçə ayə barəsindədir. Bu surədə Allah Teala eyni ayəni bir neçə dəfə təkrar edir. Fəbi-əyyi əla-i rabbikumə tükəzzibən. Rəbbinizin etdiyi hansı yaxşılıqları, hansı neymətləri, hansı qeyri-adi şeyləri yalanlaya bilərsiniz? Nə qədərini inkar edə bilərsiniz? Sənin üçün ətrafındakı neymətləri Allah hazırladığı halda Allahdan gəldiyini inkar edə biləcəyin nə qədər neymət var? Bu qədər kör ola bilməzsiniz axı. Allah Teala bu sualları təkrar-təkrar verməyə davam edir. Bəs görəsən, niyə o bu sualı bu qədər təkrar edir? Allah surədə öncə dünyanı necə yaratdığı haqda məlumat verir və sonra bu sualı verir. Sonra o haqq-hesab gününü təsvir edir və bu sualı təkrar verir. Sonra bir neçə ayə də cəhənnəm haqqında gəlir və eyni sual. Davamında cənnət haqqında danışır və sualı təkrarlayır. Bunlar surədəki eyni mövzular deyil, hətta ayrı-ayrılıqda 5 mövzudur. Buna baxmayaraq yenə də hamısı üçün eyni sualı təkrar-təkrar verməyə davam edir. Bəs niyə? Hikməti nədir? Allah Teala Quran üçün bilisənin arabiyyin mubin deyir və İbrahim surəsinin 4-cü ayəsində də biz hər bir elçini ancaq öz xalqının dilində danışan göndərdik söylüyür. Quranın ərəbcəsi çox açıq və aydındır. Başqa sözlə siz burada fəlsəfi, başqarışdıran, beyin yorucu, mürəkkəb bir şeylə qarşılaşmazsınız. Əksinə, Quran çox öyrəşilmiş, təbii dildə inmişdir. Bir çox insan əsəbi olanda öz-özünə nə isə təkrar-təkrar edir, danışır. Məsələn, bir müəllim şagirdlərini imtahandan keçmədiyinə görə danlayır. Biz bu dərsi təkrar etməmişdik, bu mövzunu 10 dəfə işləmişik axı. Məyər sizə heç öyrətməmişəm, üzərimə düşəni eləmirəm ki... Adətən müəllimlər bu sualları dəfələrlə təkrar edirlər. Bu davranış, mən öz üzərimə düşəni etmişəm, bəs siz niyə etmirsiniz mənasını verir. Sualı nə qədər təkrar edirsə, bu onun o qədər çox əsəbi olduğunu göstərir. Yaxud nə qədər məyus olduğunu göstərir. Hər bir şagirdlə ayrı-ayrı məşğul olmağıma baxmayaraq, dərsdən sonrakı vaxtlarda da suallara cavab verməyimə rəğmən, yenə də siz imtahanı keçə bilmədiniz və yenə açıq aydın şeyləri görmürsünüz. Bu surədə də Allah o qədər qəzəbli olmasına baxmayaraq, möhtəşəm şəkildə sözə başlayır. Ər-Rəhmən. Çünki əgər o, Rəhmən olmasaydı, onu belə qəzəbləndirən artıq var olmazdı və onun qəzəbinə tuş gələrdi. Onlara layiq olduqları cəzanı verməməsinə səbəb Allahın Ər-Rəhmən olmasıdır. Biz bilirik ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ilk dinləyiciləri Qureyş qəbiləsi idi. Peyğəmbərimiz 10 il ərzində nazil olan ayələri Məkkə əhalisinə oxuyur və bundan sonra isə Rəhmən surəsi inir. Allah Ənbiya surəsinin 107-ci ayəsində Peyğəmbərimizə belə deyir: Səni də aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. Cümə surəsinin 2-ci ayəsində isə belə deyir: Əksəriyyəti yazıb oxumaq bilməyən ümmi ərəblərə özlərindən Peyğəmbər göndərən olur. Yəni Allah öz rəsulunu sivilizasiyadan uzaq, möhtəşəm tikililəri, güclü nizamlı ordusu, dövləti olmayan bir qövmə göndərir. Onlar o zamana qədər dünyada heç kim idilər. Bütün bunlarla yanaşı, həmçinin mənəvi olaraq da ən aşağı səviyyədə olan topluluqlardan idilər. Çünki onlar bütləri özlərinə ilah seçməklə şirk bataqlığına batmışdılar. Dünyanın başqa yerlərində də bu şəkildə topluluqlar var idi. Məsələn, Çinə və Hindistana getsəniz, Buddist və Hindu məbədlərini görə bilərsiniz. Amma Məkkədə İbrahim aleyhissalam tərəfindən tikilmiş olan Allahın evində bütlərə ibadət və qulluq etmək çox daha böyük bir cinayət idi. Onlar dünyada da geri qalmış, mənəvi baxımdan da ən geridə qalmış idilər. O qədər faydasız idilər ki, Roma və Sasani imperiyaları belə onlarla maraqlanmırdı. Amma Allah Teala nəbilərin sultanını və ən gözəl kitabı, Quranı bu insanlara göndərir. Allah onlara öz dillərində danışan və peyğəmbərliyindən öncə də hörmət etdikləri, rəğbət bəslədikləri birini peyğəmbər seçir. Ona görə də onlar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi dinləməyə meyl edirdilər. Həmçinin Allah ayələri birdən-birə deyil, tədricən nazil edirdi. Ki bu da onların asanca öyrənməyi üçün əlverişli idi. Yaxşı təhsil üçün sizə güclü bir müəllim lazımdır. Həmçinin çox nizamlı bir təhsil sistemi və vəziyyətlərə görə gözəl şəkildə izah edilən dərslər lazımdır. Və düşünün ki, bu müşəmməlliklərin hamısı Qureyşə gəlmişdi. Çünki yeryüzündə Peyğəmbərdən daha yaxşı müəllim tapa bilməzsiniz. O ətrafındakılara, mən müəllim olaraq göndərildim deyirdi. İslamı öyrədən bütün müəllimlər də onun öyrətməsi ilə ilhamlanırdılar. Və siz Allahın sözlərindən daha yaxşı təhsil sistemi tapa bilməzsiniz. Çünki bu sistemi sizə verən, sizi yaradıb və sizin ehtiyaclarınızı hər kəsdən daha yaxşı bilən Allah Təaladır. Məyər yaradan bilməzmi?
Məhz buna görə də Qureyşlilər əslində ən şükürlü olanlar olmalı idilər. Bu Quran onlara sanki bir hədiyyə kimi gəlmişdi. Ancaq 10 il içində etdikləri isə Peyğəmbərə lağ etmək, onu vurmağa, zədələməyə təşəbbüs etmək, Quranı inkar etməkdən başqa bir şey deyildi. Allah onları etdiklərinə görə cəzalandıra bilərdi, amma onlara heç nə etmirdi. Onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmə, sən elə hey bizdən əvvəlkilərdən Nuh qövmünün suya batırıldığını, Lutun qövmünün üzərinə göydən od yağdığını, filan qövmə güclü küləklərin gəlib viran etdiyini, filan qövmün zəlzələdə həlak olduğunu deyirsən. Biz sənin danışdığın əfsanələri neçə ildir dinləyirik, gətir bizə o cəzanı görək hardadır, deyirdilər. Bu Quranda Həd surəsinin 47-ci ayəsində də keçir. Onlar səndən əzabın tez gəlməsini istəyirlər. Gətir o cəzanı, tezliklə görmək istəyirik, deyirdilər. Bütün bunlara rəğmən Allah onlara Ər-Rəhmən deyə cavab verdi. Siz cəzaya layiqsiz, amma mən yenə də sizə rəhm edirəm. Diqqət edin, bu Allahın mərhəmətidir. İslam nə üçün son din və Quran nə üçün sonuncu mesajdır, bunu müsəlmanların anlaması lazımdır. Allah Teala öncəki qövmlərin qarşı çıxmalarına görə onları şiddətli şəkildə cəzalandırardı. Elə ki, onlardan biri belə sağ qalmazdı. Ancaq Allah Teala bizlərə heç bir ümmətə etmədiyi qədər rəhm edərək, Rasulü sallallahu aleyhi və səlləmi və kərim olan sözü Quranı göndərmişdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.